Hal-hazırda biz Yasamaldakı Stuttgart ehtiyat hissələri mağazasındayıq və Stuttgartla bərabər saxta mal orijinal maldan necə ayırmaq lazımdır, onu öyrənməyə davam edirik. Əlimdə 2 ədəd əyləc qəlibləri var və hansı saxtadır, hansı orijinaldır? Bax, bu dəqiqə Stuttgart ehtiyat hissələri mağazasının əməkdaşı və satış meneceri olan Elmirlə bərabər öyrənəcəyik. Xoş gördük. Xoş gördük, qardaş. Elmir, hal-hazırda 2 ədəd bizdə əyləc qəlibləri var. Hansı orijinal, hansı saxtadır, necə ayıra bilərik? Əlbəttə ki bu qutuda olan, yəni ağ qarobkada gələn orijinal olur, amma bunu əminliklə demək olmur. Yəni götürürük hər ikisini, yəni dublikat malı götürürük. İlk öncə bunun hansı ki barabana yapışan hissəsi var, bura friksiyon qatı da deyilir, friksiyon qatı deyilir. Bu friksiyon qatını hər ikisində diqqət yetiririk. Diqqət yetirəndə dublikat malı ilə orijinal malların arasında olan fərq həmin dəqiqə seçilməyə başlayır. Ondan ötürüdür ki, bunun tərkibində mis qarışıqları vardır ki, bu mis qarışıqları tormoz, yəni bastığın zaman, tormoza ələcə bastığın zaman möhkəm barabana yapışır. Yəni bu vəhdət təşkil elədiyi zaman möhkəm tormoz tutur və həmin dəqiqə saxlamaq etibarı 100% bərabər olur. Amma bu dublikat malda isə bu həm sürüşmə ehtimalı çoxalır, həm də barabanın yeyilməsinə səbəb olur. İki malı, yəni orijinal və dublikat malı o formada ayrılırlar ki, bunu ilk görünüşdə də görmək olur ki, standartlara uyğun olmaması. Standartlara uyğun olmaması, yəni birinin hansı ki yeyilən bir hissəsi ki var, o barabana yapışanda möhkəm yapışır. Amma öbürü isə yəni standartdan hündür olanda bəzən getdiyin zaman özü-özünə tormoz ola bilir. Özü-özünə tormozlama sistemi gedə bilir. Bu da bədbəxt hadisələrin baş verməsinə səbəb ola bilir. İkinci, bir orijinal mal ilə dublikat malın ayrılmasında səbəb, burada BMW-nin loqosu vardır. BMW-nin loqosu onu ispat edir ki, bu mal orijinaldır. Amma digərində isə nə loqo var, nə də ki, hansı bir firmaya məxsus olduğu da demək olar ki, yoxdur. Növbəti fərq isə ondan ibarətdir ki, bu naxlatkanın üzvlükləri vardır. Hansı ki, bu metal dəmirdən ibarətdir, metaldan ibarətdir. Bu dublikat mal ilə orijinal mal arasında necə seçilir? Ona görə o elə seçilir ki, dublikat mal qoyanda, yəni hansı ki qəlibə qoyulanda, öz qəlibliyinə qoyulanda bu elə bir ki, azbestdən ayrılmağa başlayır. Ayrılmağa başlayan zamanda möhkəm tormoz tutduğu zaman ayrılır. Ayrılanda da yenidən bu bədbəxt hadisələrin olmasına səbəb ola bilir. Bir elmanı nəzərinizə çatdırmaq istəyirəm. Stuttgart ehtiyat hissələri mağazası Koreya və Yaponiya avtomobillərindən anlayışı olanları satış mütəxəssisi kimi işə dəvət edir. Əgər siz də Stuttgartda işləmək istəyirsinizsə, onda buyurub müraciət edə bilərsiniz. Stuttgart, bu keyfiyyətin izahə ehtiyacı yoxdur.